Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. Sizə bu günləri Polad Bilbiloğlu-ndan danışacağam Azərbaycanın Rusiyadakı səfərindən. Bəli, bilirsiniz ki, mən onun haqqında yetərincə video çəkmişəm. Ölkəmizin bu günləri ağır dövründə Azərbaycan xalqının bu günləri çörəyi tapmayan vəziyyətində, ailələrimizin ac qalan vəziyyətində Bu deməli, nəsl-i kökü bilinməyən Polad Bülbül oğlu diasporanın təşkil elədiyi Moskvada bir tədbir keçirdiblər. Deməli, Rusiyanın elitasına yığıblar həmin tədbirə. Bu Azərbaycan sədaları altında Polad Bülbül oğlu, müğənnidir, Rusiyanın müğənnisi Valeriya deyilən müğənnidir başdır onunla elə rəqs edir elə bir ki 20 yaşı var, 21 yaşı var bəcəqlə fon qoca köpəyin. Polad bilir bu bil oluru. Rusiyada nə qədər Azərbaycanlı var? 4 milyon var da. Və həmin azərbaycanlılar ki Dağlıstanda tutdular apardılar, 100 nəfərdən artıq həbsdədir və bu günlərdə işkənçələr altındadır. Və niyə gedib olaraq yardım etmirsən? Mən niyə görə evə istehlərdə, Rusiyanın ev istehlərində və deportlu ev istehlərində neçə-neçə Azərbaycanlılarımız var. Onların bilet pullarını verib Azərbaycana göndərmirsən. Ay xain, ay vətən xayini, ay satqın, ay atasının qədrini bilməyən naxəlif evlad, atoğun. Şəhərdəki heykelini ermənlər zorrurlar. Sən oğraş, bir şərəfsən. Bilirsən nə? Çünki həmin o diasporanı sən yaratmısan Rusiyada və ora milyonlar xərcləmisiniz. Və həmin o artistləri də gətirmisiniz ki, sizinlə rəqs eləsinlər, ailənəsiniz. Bəs aç xalqı düşünmədinizmi? də bir şey düşünməyəcəksiniz. Toxun acdan nə xəbəri var? Çünki sənin böyükün eləncə öğrəşdi. Yəni ki, İlham Əliyev Azərbaycan xalqını bu günləri məhf eləmə iktidarındasınız. Ancaq sonunuza çox az qalıb. Qan qusacaqsınız. Bu xalq sizə çox az günlər yaşatacaq. Onu bilin. Amma biz yenə yəni də demokrat insanlarıq. Xalqımız sizi bağlasa da qanunlar sizi bağşatmayacaq. Bunu qulağınıza sırı qaydı.